Xidmətdə olarkən video çəkilişin qarşısını ala bilmədiklərinə görə sədərə gömrüyünün 7 nəfər əməkdaşı cəzalandırılıb. Bu barədə gündəlik Naxçıvan məlumat yayıb. Bildirilir ki, söhbət Şərur rayon sakini Səma Abbasovanın gömrükdə çəkdiyi və ictimailəşdirilən videodan gedir. Bu çəkilişə imkan verən əməkdaşlara şiddətli töhmət verilib, daha sonra isə onlar işlərindən uzaqlaşdırılıb. Əməkdaşlar cəza olaraq gəliri aşağı olan başqa gömrük məntəqələrinə göndərilib. Cəzalananlardan Fərhad Seyidov, Məmməd Babayev və Həsən Qurbanov Culfa, digər 4 nəfər isə Şahdağı gömrük məntəqələrinə göndərilib. Təhlükəsizlik baxımından adının çəkilməsini istəməyən Sədərək Gömrük İdarəsi əməkdaşının dediyinə görə bununla bağlı göstəriş Naxçıvan Ahli Məclisindən gəlib. Naxçıvanda belə bir çəkiliş etmək nadir hadisədir. Buna yol verilməsi yuxarıdakıları qəzəbləndirib. Hadisədən bir gün sonra həmin gün xidmətdə olanlara şiddətli töhmət verildi. Daha sonra isə onları başqa məntəqələrə göndərdilər. Gəliri aşağı olan bu məntəqələrdə maaş bizə nisbətən təxminən 3 dəfə azdır. Ona görə də o məntəqələrə ştrafnoid deyirlər. Oradakılar 500 manat quru maaşa işləyir. Kimi vururlarsa ora göndərirlər. Sədərək gömrüyündə isə maaş təxminən 1000 manatdır. Əlavə olaraq, hər işçi 500 manat paket şəklində maaş alır, deyə mənbə bildirib. Qeyd edək ki, Səma Abbasova mayın 19-da Sədərək gömrüyündə çəkdiyi videoya görə qardaşı Şəmi Abbasovla birlikdə saxlanılıb. Daha sonra Sədərək rayon məhkəməsi gömrüyü qaydalarını pozduqlarına əsas gətirərək, onlar haqqında 30 sutqalıq həbs qərarı çıxarıb. Məsələ ictimailəşdirildikdən sonra isə sosial şəbəkələrdə ciddi etirazlara səbəb olub. Mayın 27-də bacı və qardaş həbs müddətindən əvvəl azadlığa buraxılıb.